Banklar kredit vermir deyənlər üçün şad xəbərimiz var. Bank of Baku 10.000 manata qədər yeni və daha səhifəli şərtlərlə nağd pul krediti təklif edir. Kredit götürmək istəyənlər bu sürətimizi qaçırmasınlar. 23 ildən çoxdur ki, sizə yaxın bankçılıq şüarı ilə müştərilərinə daim yüksək xidmət göstərən Bank of Baku nağd pul krediti və digər məhsullarını əldə etmək istəyən şəxslər üçün şərtlərini daha da yüngülləşdirib. İndi Bank of Baku'ya müraciət edəcək həm yeni, həm də köhnə müştərilər 10.000 manata dək nağd pul kreditini daha aşağı faizlə 24 ay müddətinə əldə edə bilərlər. Müddəti və məbləği artırılan nağd pul krediti üzrə komissiya haqqı sadəcə 1% təşkil edir. Bildiyiniz kimi Bank of Baku öz fəaliyyət strategiyasını daim müştərilərin istək və ehtiyacı əsasında qurmuşdur. Son dövrlər bankımız bir çox kredit məhsullarını müştərilərə daha asan, daha əl çatan olması məqsədi böyük dəyişikliklər etdi. Hal-hazırda nağd pul kreditinə olan böyük tələbatı nəzərə alaraq şərtlərimizi asanlaşdırdıq və müştərilərin gəlirlərindən asılı olaraq zaminsiz kredit əldə etmək imkanı yaratdıq. Mütləq onu da qeyd etməliyəm ki, təhsil, tibb sahəsində çalışanlar üçün əmək təminizi aşağı salaraq onlara özəl, xüsusi sərfəli şərtlər təqdim edirik. Kredit əldə etmək istəyənlərin maaşlarını hansı bankdan almalarının da fərqi yoxdur. Maaşlarını digər banklardan alan şəxslər də bankımıza müraciət edərək çox rahat şəkildə kredit əldə edə bilərlər. Onu da qeyd edim ki, bankımız təkcə fiziki şəxslər üçün deyil, eyni zamanda korporativ müştərilər üçün də yeniliklər tətbiq edir və onlara özəl, xüsusi və sərfəli şərtlərlə xidmət və məhsullarımızı təqdim edirik. Kredit əldə etmək istəyən, lakin hansı bankdan əldə edə biləcəyini bilməyən bütün şəxsləri üzmü tutaraq bankımıza dəvət edirəm. Buyursunlar, gəlsinlər, yenilənmiş, daha sərfəli olan xidmət və məhsullarımızdan faydalansınlar. Kredit şərtlərini yüngülləşdirən Bank of Baku həmçinin kredit rəsmiləşdirilməsi prosesini daha da çevikləşdirib. Təcili olaraq pula ehtiyacı olan şəxslər bir çox hallarda 30 dəqiqə ərzində kredit əldə edə biləcəklər. Yüksək məbləğli, uzun müddətli, aşağı faizli və çevik kreditləşmək istəyənlərin ünvanı məhz Bank of Baku-dur. Ətraflı məlumat üçün 145-ə zəng edə və ya bankın filiallarına müraciət edə bilərsiniz.